الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته وبكن سقلين هدسيلة ألاقالي سلسلة درسلرمزدان 14. dərsdir. Və keçən dərsdə mən Şiyə məzhəbinin ən mötəbər hədis kitablarında imamların adlarından yalan hədislər uyduran kəzzab, yalancı və məlun, yəni imamlar tərəfindən lənətlənmiş ravilərdən danışdım. Və hansılar ki, Şiyə məzhəbinin 4 ən mötəbər hədis kitabında bu ravilərin rəvayət etdikləri hədislər 11.419 dənədir. Və bugünkü dərsdə isə digər ravilər haqqında Əhl-i Beyt imamlarından yalan hədislər rəvayət edən digər ravilər haqqında məlumat verməyə çalışacağım. Bu ravilərdən bir qismi vaqifi olan şiyə raviləridir. Vaqifi. Vaqifi olan şiyə ravilər nə deməkdir? Bunlar Musa Əl-Kazımın imaməti üzərində duran və Musa Əl-Kazımdan sonraki imamların imamətini qəbul etməyən şiə əhlinə deyilir. Hansılar ki, bu cür şəxslərin imamların adından rəvayət etdikləri hədislər şiə kitablarında minlərlədir. Və məsələn, vaqifi olan ravilərdən Zura ibn Muhammed Əl-Hadrami hansı ki Kəşşinin ricalında 476-cı səhifədə də deyilir ki bu şəxs Musa Kazımdan sonraki imamların imamətini qəbul etməzdi. Yəni vaqifi idi. Və onun Şiyə kitablarında rəvayət etdikləri hədislərin sayı 292-dir. Həmçinin misal gətirmək olar Osman İbn İsə, hansı ki Kəşi ricalında 635-ci səhifədə onun vaqifi ravi olduğunu qeyd edir. Və Osman İbn İsənin təkcə bu şəxsin şiə kitablarında rəvayət etdikləri hədislərin sayı 715 dənədir. Həmçinin misal göstərmək olar Həsən İbn Muhammed, hansı ki İbn Davud ricalında 442-ci səhifədə onun vaqifi şiə olduğunu, Musa Kazımdan sonraki imamların imamətini qəbul etmədiyini qeyd edir. Və onun şiənin mötəbər 4 hədis kitabında rəvayət etdiyi hədislərin sayı 154-dür. Və sair və ilaxır. Və bu barədə, yəni vaqifi şiə raviləri barəsində Kəşinin ricalına baxa bilərsiniz. 456-cı səhifədə. 456-cı səhifədə Kəşi deyir ki, yəni əslində vaqifi olan şiələr Əhl-i Beytin düşmənləri olan nasiblərlə eyni səviyyədədir. Çünki əslində şiənin etiqadına görə imamlardan birini
inkar edən, yəni imamlardan birinin imamətini rədd edən bütün imamların imamətini rədd etmiş kimidir. Və hətta imamlardan birinin imamətini rədd edən bütün peyğəmbərlərin peyğəmbərliyini inkar etmiş kimidir. Yəni kafirdir. Və bəli, Şiə məzhəbinə görə imaməti qəbul etməyəni və ya imamlardan hər hansı birinin imamətini qəbul etməyənin hökmü mürtəd hökmündədir. Necə ki bunu Tusi Təlxisu Şafidə 4-cü cild 131-ci səhifədə açıq aydın demişdi. Həmçinin Şeyx Saduq Əl-İ'tiqad adlı kitabında 111-ci səhifədə bunu açıq aydın qeyd eləyir. Həmçinin şiələrin dahi alimi Məməqani deyir ki, hədislərdən belə nəticə çıxır ki, 12 imamçı olmayan hər bir kəs, yəni 12 imam etiqadında olmayan hər bir kəs axirətdə kafir və müşrik hökmündədir. Tənqihul Məqal əsərində 1-ci cild 207-ci səhifədə bunu deyir. Yaxşı, belə olduğu halda, bəs necə olur ki, şiə alimləri, vaqifi olan şiə ravilərinin rəvayətlərini qəbul edir? Hansı ki, vaqifi olan şiə raviləri Musa Kazımdan sonraki imamların imamətini rədd edirdilər. Və son olaraq, Musa Kazımı imam bilirdilər. Və bunu da bilmək lazımdır ki, şiənin ən məhşur və ən etibarlı və ən güvənilən 4 hədis kitabında vaqifi şiələrindən rəvayət olunmuş hədislərin sayı 2198-dir. 2198. Və şiə alimlərinin əksəriyyəti vaqifi ravilərə etimad göstərmiş və onların rəvayətlərini qəbul etmişlər. Çox qəribədir. Axı şiələrin elə öz məsum imamlarından nəql etdikləri hədislərə əsasən və bayaq qeyd etdiyim kimi, onların bir çox alimlərinin etirafına görə 12 imamdan birini inkar edənin hökmü kafirdir. Bəs necə olur ki, kafir hökmündə olan vaqifi ravilərə etimad göstərib, onların hədislərini məqbul sayıblar. Və necə olub ki, Tusi kimi, Kuleyni kimi bu alimlər, məclisi kimi, Hur Amili kimi bu alimlər öz kitablarına kafir bildikləri vaqifi şiələrinin rəvayətlərini qeyd ediblər. Yenə də qeyd edirəm, şiənin ən mötəbər 4 hədis kitabında vaqifi olan şiə ravilərinin rəvayət etdikləri hədislərin sayı 2198-dir. Həmçinin qeyd eləmək olar əftahi olan şiə ravilərini. Əftahi və ya fəthi. Hər iki ad ilə də adlanırlar. Bu şiələr, yəni əftahi, fəthi olan şiələr Musa ibn Cafərin imamətini rədd edib Abdullah ibn Cafər Sadiqin imamətini qəbul edənlərdir. Yəni onlar İmam Cafər Sadiqin oğlu Musa Kazımın imamətini rədd edirdilər. Və deyirdilər ki, Cafər Sadiqdən sonra imam Cafər Sadiqin oğlu Abdullahdır. Və bu barədə Ricalül Kəşşiyə səhifə 219-a müraciət edə bilərsiniz. Və məsələn, bu ravilərdən misal göstərmək olar Əli ibni
Əsbat adında ravini. Hansı ki, bu ravinin rəvayət etdikləri hədislərin sayı 363-dür. Və Kəşi ricalında 604-cü səhifədə bu ravinin fəthi bir ravi olduğunu qeyd edir. Həmçinin misal göstərmək olar İshaq ibn Ammar ibn Hayyan. Hansı ki, bu ravinin Şiə məzhəbinin ən etibarlı 4 hədis kitabında rəvayət etdiyi hədislərin sayı 898-dir. Yəni 900-ə yaxın hədis. Təkcə bu ravinin 50-nin altından çıxıb. Və necə ki, İbn Əbi Davud da öz ricalında 52-ci səhifədə qeyd edir ki, bu ravi fəthi ravi olub və Musa-i Kazımın imamətini rədd edənlərdən idi. Həmçinin misal göstərmək olar İban İbn Osman, hansı ki, Xoyi öz ricalında 1-ci cild 144-cü səhifədə bu ravinin fəthi ravi olduğunu deyir, hansı ki, bu ravinin Şiə kitablarında rəvayət etdiyi hədislərin sayı 621-dir. Və ümumən Şiə məzhəbinin ən etibarlı 4 hədis kitabında fəthi olan Şiə ravilərindən rəvayət olunmuş hədislərin sayı 4705-dir. Bu rəqəmə xüsusən fikir verin. 4705 hədis fəthi raviləri tərəfindən rəvayət olunub. Və bu hədislərin hamısı Şiə məzhəbinin 4 əsas hədis kitabında mövcuddur. Və çox qəribədir, Şiə alimləri fəthi olan ravilərə və onların rəvayətlərinə etimad göstəriblər. Və çox qəribədir, Şiələr Musa ibn Cafərin və onun övladlarının imamətini qəbul etməyən fəthilərə necə güvənirlər və onların rəvayətlərini necə qəbul edirlər? Və bu yerdə maraqlı bir sual ortaya çıxır. Şiələrin iddia etdikləri kimi 12 imamçılıq əqidəsi Peyğəmbərdən və Əhl-i Beytdən gələn bir əqidə idisə, Cəfər və digərləri özlərinin ilahi bir imam olduqlarını irəli sürürdülərsə, nə üçün Şiələr imamların sayı və onların təyini barəsində ixtilafa düşüb, 100-ə yaxın firqəyə ayrıldılar? Və Şiənin bu firqələri barəsində məlumat almaq istəyən şəxs Şiə alimi Növbəxtinin Firaq-ı Şia kitabına müraciət eləyə bilər. Və sahabələr Şiələrin zənnincə Peyğəmbərin vəfatından sonra xilafəti Əliyə vermədikləri və Əlini xilafətə layiq bilmədikləri üçün Şiələr onlara, yəni sahabələrə etimad göstərmir və sahabələrin rəvayətlərini qəbul etmirlər. Bəs nə üçün Şiələr İmam Cafərin vəfatından sonra imaməti Musa ibn Cafər üçün layiq bilməyən fəthilərə etimad göstərir və nə üçün onların rəvayətlərini qəbul edirlər? Məgər Əlinin imaməti ilə Musa Kazımın imaməti arasında bir fərq var? Yoxsa Əlinin imamətini rədd edən etimad olunmaz, Musa Kazımın imamətini rədd edənə etimad göstərlər? Təəccüblüdür. Elə deyilmi? Ona görə vacibdir ki, Şiələr bu məsələlərə diqqətlə yanaşsınlar. Yəni, boş-boşuna biz Əhl-i Beytin yolundayıq. Bizim yolumuz Əhl-i Beytin məktəbidir. Demək nə deyil? Bunu isbat eləmək lazımdır. Və mən isbat edirəm. Bəli, bugün Şiə məzhəbi özü öz içində ziddiyyətdədir. Və bugün Şiə kitablarında imamların adından rəvayət olunmuş raviləriniz bugündədir.
hansı ki on minlərlə hədislər rəvayət olunub bu ravilərdən. Həmçinin qeyd eləyə bilərəm Nəvusi olan şiə ravilərini. Nəvusi şiələr Cəfər ibn Muhammedin, yəni Cəfər Sadiqin ölməyib sağ olduğunu iddia edən və onun Mehdi olduğunu irəli sürən şiələr idi. Məsələn, Cəfər Sübhaninin Kulliyyatu fi ilmi rical kitabına 408 və 409-cu səhifələrə baxa bilərsiniz. Həmçinin Qumminin Əl-Məqalət əsərinə 80-cı səhifəyə, həmçinin Novbəxtinin Firaqı Şiə əsərinə 67-ci səhifəyə müraciət edə bilərsiniz. Və bilmək lazımdır ki, Kütübül Ərbağda, yəni Şiənin 4 əsas hədis kitabında Nəvusi olan Şiə ravilərindən 663 hədis nəql olunmuşdur. Yəni, bu, şiə kitablarında, əhl-beyt imamlarından hədis rəvayət edən şiə ravilərinin halıdır. Və məsələ bununla da bitmir. Həmçinin biz danışa bilərik, şiə kitablarında olan şərabxor şiə ravilərindən. Şərabxor. Məsələn, Uf Əl-Uqeyli, hansı ki, kəşi onun barəsində deyir ki, şərab içən idi, ancaq hədisləri eşitdiyi kimi nəql edirdi. Ricalül Kəşi 90-cı səhifə, həmçinin Mu'cəmu Ricalül Hədis 11-ci cild 160-cı səhifə. Yəni, kəşi deyir ki, şərabxor idi, ancaq eşitdiyi hədisləri eşitdiyi kimi nəql edirdi. Maraqlıdır. Yəni, əhl-i beytin hədislərini kimlər nəql edib? Həmçinin qeyd eləmək olar, Muhammed ibni Əbi Abbad, məşhur şiə ravilərindən biri. Və Xoyi onun barəsində deyir ki, hədis rəvayəti və şərab içməyi ilə məhşurlaşmışdı. Fikir verin. Yəni, bu ravi nə ilə məhşurlaşıb? İki şeylə. Bir imamların adından hədis rəvayət eləməyi ilə, bir də ki, şərabxorluğu ilə məhşurlaşıb. Bunu Xoyi Mu'cəmu Ricalil Hədisdə 15-ci cild 278-ci səhifədə qeyd edir. Həmçinin bu şərabxor Şiə ravilərindən biri də Əbu Həmzə Sabit İbni Dinardır. Hansı ki, Abdul Hüseyn Şərafuddin Əl-Musəvi Əl-Müraciət kitabının müəllifi. Həmin kitabında 309-cu səhifədə deyir. Əbu Həmzə Sabit İbni Dinar haqqında deyir. Deyir ki, Əbu Həmzə İbni Dinar bizim gəlib keçmiş salih şiələrimizin ən güvənilir, ən etibarlı və ən bilikli olanlarındandır. O, elmini üç imamdan, İmam Cəfər Əs-Sadiqdən, Muhammed Baqirdən və İmam Zeynul Abidindən almışdı. Bunu Şərafuddin Əl-Musəvi deyir. Həmçinin, yəni bu ravini görün Şərafuddin Əl-Musəvi Əl-Müraciət kitabının sahibi necə yüksəldir? Yəni bu ravi şiə məzhəbində elə belə ravilərdən sayılmır. Yəni, şiə məzhəbinin ən güvənilir və ən bilikli olan ravilərindəndir. Və
güya ki Zeynul Abidindən, Muhammed Baqirdən, Cafer Sadiqdən, üç imamdan da elm almış bir şiə rafisidir. Hansı ki, çox qəribədir, bu ravi də şərabxor ravilərin siyasındadır. Necə ki, Əli İbni Həsən İbni Fəddal bu ravi barəsində deyir ki, Əbu Həmzə Sabit İbni Dinar şərab içən şərabxorun biri idi. Bunu Xoyi Mu'camu Ricalil Hədisdə 3-cü cild 389-cu səhifədə Həmçinin Məməqani Tənqihül Məqalda 1-ci cild 191-ci səhifədə qeyd etmişdir. İndi fikir verin, bu şərabxor Əbu Həmzə Sabit İbni Dinar adlı şiə rafisi nə qədər hədis nəql edib. Elə təkcə bunu demək kifayətdir ki, şiə məzhəbinin ən mötəbər 4 hədis kitabında bu ravidən 326 hədis rəvayət olunmuşdur. Yəni, bu şərabxor ravidən 326 hədis. Və şiənin bütün alimləri bu şərabxor ravini etibarlı və dəyərli ravi sayıb. Onlar bu şərabxora güvəndikləri, bu şərabxoru sevdikləri halda canlarını və mallarını İslam uğrunda fəda edən sahabələrə nifrət edir və o sahabələri söyürlər. Çox demirəm, bu şərabxor ravini məth edən şiə alimlərinin siyasına baxın. Məsələn, Tusi, Əl-Fixristə 70-ci səhifədə, Ərdəbili, Cami-ur-Ruvatda 1-ci cild 134-cü səhifədə, Ricalul-Kaşi öz ricalında, Kaşi öz ricalında 176-cı səhifədə, Hur-Amili, Vəsail-Şiədə 20-ci cild 149-cu səhifədə, Abbas Qummi, Əl-Kuna və Əl-Qab, 1-ci cild, 118-ci səhifədə. Məməqani, Tənqihül Məqal, 1-ci cild, 189-cu səhifədə. Həmçinin Hilli, öz ricalında, 59-cu səhifədə və s. və ilaxır. Və çox qəribədir və qəribə olduğu qədər də dəhşətdir. Yəni, bu alimlər hamısı bu şərabxor ravini Şiə məzhəbinin ən dəyərli ravilərindən sayıb. Həmçinin qeyd eləmək olar Abdullah İbni Əbi Ya'fur. Və bu ravinin halı çox qəribədir. Bu şərabxor ravi də digər şərabxor həmkarları kimi şiələrin ən dəyərli, ən etibarlı və ən güvənilir qızıl olan ravilərindən sayılır. Şiələr iddia edirlər ki, İmam Cafer Sadiq onun haqqında deyib. Məsələn, Kəşf öz ricalında 215-ci səhifədə, həmçinin Məməqani Tənqihül Məqalda 2-ci cild 166-cı səhifədə, həmçinin Ərdəbili Cami-ur-Ruvatda 1-ci cild 467-ci səhifədə. Görün, Cafer Sadiqin adından nə rəvayət edirlər. Güya ki, Cafer Sadiq onun barəsində deyib, bir nəfərdən, yalnız və yalnız, bir nəfərdən, Abdullah İbni Əbi Ya'furdan başqa, mənim sözümü qəbul edib, məni dinləyib, mənə itayət edən olmadı. Dəhşət. Ey şiyələr, ayılın. Harada qaldı sizin ağız dolusu iddialarınız? Haradadır Cafərin iddia etdiyiniz yüz minlərlə sadiq tələbəsi? Haradadır sizin imama tabi olan keçmiş salihləriniz? İmamın budur. Sözünü dinləyib ona itayət edən bir dənə şiəniz tapıldı. Çox qəribədir, çox təəssüf, o da şərabxor çıxdı. Onun şərabxor olduğunu isbat edən kitabları istəyirsinizsə, bunları da qeyd edirəm. Məsələn, baxa bilərsiniz, Kəşinin ricalına 214-cü səhifəyə. Həmçinin Məməqani Tənqihül Məqalda 2-ci cild
166-cı səhifəyə. Həmçinin Mu'camu Ricalil Hədis 10-cu cild 98-ci səhifə. Və Şiyənin ən etibarlı 4 hədis kitabında bu cür ravilərdən, şərabxor ravilərdən 398 hədis nəql olunmuşdur. Və görün, Əhl-i Beytin hədislərini kimlər rəvayət edib? Və Əhl-i Beytin elmi kimlərə qalıb? Həmçinin mən danışa bilərəm məçhul olan şiə ravilərindən. Məçhul, yəni kimliyi bilinməyən. Və bütün bu qəribə ravilərdən əlavə, yəni şiə kitablarında adı zikir olunmayan və kimliyi də bilinməyən, naməlum olan ravilərdən çox sayda hədislər rəvayət olunmuşdur. Məsələn, Usul-u Kafidə baxa bilərsiniz, 2-ci cild 352-ci səhifədəki hədisdə, hədisin sənədində deyir ki, bəzi küfəlilərdə nəql olunduğuna görə, bəzi küfəlilər, bilinmir kimdir. Və ya Usul-u Kafidə 2-ci cild 98-ci səhifədə, hədisin sənədində deyilir ki, bəzi İraqlılardan nəql olunduğuna görə, o bəzi İraqlılar kimdir bilinmir. Həmçinin Usul-u Kafidə 2-ci cild 13-cü səhifədə deyilir ki, bizim məzhəbdən olan bəzi kəslərdən rəvayət olunduğuna görə. Həmçinin Usul-u Kafidə 1-ci cild 86-cı səhifədə deyilir ki, filan kəsdən nəql olunduğuna görə və ya bir kişidən nəql olunduğuna görə. O filan kəs, o bir kişi kimdir bilinmir. Və s. və ilaxır. Bilmək lazımdır ki, hədis elmində bu cür rəvayətlər məqbul sayılmır. Çünki bilinmir ki, o küfəli və ya İraqlı kimdir. O filan kəs və ya o bir kişi kimdir. Bəlkə o hədis uyduran olub və ya lənətlənmiş bir ravi olub və ya bəlkə heç belə bir şəxs ümumiyyətlə olmayıb. Hədislərin məqbul sayılması üçün o hədisi rəvayət edən ravilərin kimliyi mütləq bilinməlidir. Bunda heç bir ixtilaf yoxdur. Buna görə İslam dinində hədislərin səhih zəifliyini bir-birindən ayırt edən hədis elmi var. Və bu barədə mən növbəti dərsdə geniş məlumat verəcəm. Və indi fikir verin, Şiyə məzhəbinin ən güclü hədis kitabı olan Kitabul Kafinin demək olar ki, yarısı bu cür məçhul olan ravilərin hədisləri ilə doludur. Məsələn, sənədində bir kişidən rəvayət olundu ki, ibarəsi olan hədislər. Şiə kitablarında bu cür sənədlə rəvayət olunmuş hədislərin sayı 1508 ədəddir. Şiə kitablarında 1508 hədisin sənədində belə gəlir. Bir kişidən rəvayət olundu ki, bilmir o kişi kimdir, deyilmir. Təkcə Kitabul Kafidə bu cür sənədlə 209 hədis nəql olunub. Həmçinin ikincisi, sənədində bu hədisi nəql edən bir kəsdən rəvayət olundu ki, bu formada Şiyə kitablarında ümumən, yəni 4 əsas Şiyənin hədis kitabında bu cür sənədlə 1446 hədis nəql olunub. Təkcə Kitabul Kafidə bu cür sənədlə 255 hədis nəql olunmuşdur. Üçüncüsü, bizə bir dəstə adam xəbər verdi ki, bu cür sənədlə Şiyə kitablarında ümumən 343 dənə hədis nəql olub. Həmçinin sənədində onun bəzi dostlarından bizə nəql olundu ki, bəzi dostlarından, kimlərdən bilinmir. Bu cür sənədlə təkcə Kitabul Kafidə 330 dənə hədis nəql olub. Ümumən, Şiyənin 4
Hədis kitabında isə 1310 dənə hədis bu sənədlə nəql olub. Həmçinin sənədində bir neçə nəfərdən nəql olunduğuna görə, ad-zad deyilmir, bir neçə nəfərdən nəql olunduğuna görə, bu formada təkcə Kitabul Kafidə 117 dənə hədis nəql olub. Ümumən Şiə kitablarında isə 457 dənə hədis. Və burada deyirəm, inşallah Şiənin hədis kitablarını açıb orada olan hədislərin sənədinə nəzər yetirən hər kəs mənim bu yazdıqlarımın həqiqət olduğunu mütləq və mütləq görəcəkdir. Yaxşı. Ey şiələr, bütün bunlardan xəbəriniz varmı? Şiələr daima Səqəleyn hədisini dilə gətirərək məzhəblərinin Əhl-i Beytin məzhəbi olduğunu irəli sürürlər. Dillərini Əhl-i Beyt vasitəsilə öyrəndiklərini iddia edirlər. Budurmu Əhl-i Beytin məzhəbi? Siz dininizə Əhl-i Beytdən yox, yalancı, lənətlənmiş, şərabxor və kimliyi bilinməyən naməlum insanlardan, Əhl-i Beyt adından hədislər uyduran şəxslərdən götürmüşsünüz. Nə üçün əlinizdə Əhl-i Beytdən olan bir səhih kitabınız yoxdur? Nə üçün Cafər və onun tələbələri bir dənə də olsa hədis və ya fiqh kitabı qələmə almayıb? İddia etdiyiniz Mehdi 70 ildən artıq kiçik qeybət dövründə olarkən, mağarada olarkən, nə üçün öz şiələri üçün bir kitab yazmadı? Onunla eyni dövrdə yaşamış Kuleyni, Əhl-i Beytin adından hədisləri bir kitabın içərisinə topladığı halda, nə üçün bu işi Mehdi etmədi? Məgər dininizi qorumaq Kuleyniyə qalıb? Sizə görə dini bütün nöqsanlardan qorumaq üçün məsum imamın varlığına ehtiyac yoxdurmu? Bəs nə üçün onlar öz sözlərinin nəqlini məsum olmayan ravilərə, yalancı və şərabxor insanlara həvalə etdilər? Nə üçün onlar dinin əhkamını toplamağı Kuleyni, Qummi, Tusi, məclisi kimi xəta edə bilən və məsum olmayan bəşərə tapşırdılar? Əgər dininizin bütün əhkamlarını məsum olmayanların vasitəsilə öyrənəcəkdinizsə, onda məsumlara nə ehtiyac var idi? Nə üçün məsum olmayan Xomeynini, Sistanini təqlid edirsiniz? Məsum olmayanı təqlid edəcəkdinizsə, nə üçün məsum imama tabi olmaq vacibdir deyirsiniz? Yaxşı, bəs haradadır Fatimənin müsəfi? Haradadır əlinin tərtib etdiyi Qur'an? Haradadır? Mehdidə? Bəs iddia etdiyiniz Mehdiniz haradadır? Qeybdə? Bəs nə vaxt gələcək? Bilmirsiniz? Buna deyərlər, sıfır üstəgəl sıfır bərabərdir sıfır. Subhanallah! Əlinizdə iddia etdiyiniz Fatimənin müshafi yoxdur. Mehdiniz də yoxdur. Cafərin fikri də yoxdur. Bəs nəyiniz var? Yalanlarla dolu, boş iddialarınızdan başqa heç nə. İndi siz usulü kafidə olan bu hədisə diqqət yetirin. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmin uzun qulağı Ufeyr ona deyir. Deyir ki, Bi əbi əntə və ummi. Yəni, anam atam sənə fəda olsun, ey Peyğəmbər. Subhanallah. Uzun qulaq Peyğəmbərə deyir ki, anam atam sənə fəda olsun. İnnə əbi həddəsəni an əbihi, an cəddihi, an əbihi, ənəhu kənə ma'nuq.
Uzunqulaq deyir ki, atam mənə hədis rəvayət etdi, atam mənə nəql etdi, o da öz atasından rəvayət etdi, o da öz babasından, o da öz atasından eşitdi ki, o, Nuh Peyğəmbər ilə birlikdə gəmidə idi. Nuh öz əlini həmin uzunqulağın belinə səkib dedi, bu uzunqulağın zürriyyətindən bir uzunqulaq gələcək və sonuncu Peyğəmbər onu minəcək. Subhanallah, fikir verin, hədisi uzunqulaqlar rəvayət edir. Və yaxşı ki, Kuleyni bu hədisi isnad ilə, yəni sənədlə gətirir. Baxa bilərsiniz, usulü kafiyə 1-ci cild 237-ci səhifəyə. Və Kuleyninin bu hədisi sənəd ilə gətirməsi yaxşı bir haldır. Çünki hər bir hədisin sənədi olmalıdır. Ancaq təəssüflər olsun ki, bu hədisin sənədində olan ravilər uzunqulaqlardır. Və hədis uzunqulaqlar silsiləsi ilə nəql olunmuşdur. Ancaq mən düzün desəm, bu hədisi qəbul etməyə biraz tərəddüd edirəm. Çünki bu hədisi rəvayət edən uzunqulaq ravilər biraz mənə görə məçhul ravilərdir. Çünki mən bilmirəm bu ravilər etibarlı ravilərdir, yoxsa yalancı ravilər. Və bu ravilərin tərcümə-i halını tapmaqda da biraz çətinlik çəkirəm. Bəlkə şiələr özlərinin rical kitablarında bu ravilərin bioqrafiyalarına rast gəliblər. Əgər kimsə bu ravilərin bioqrafiyasına öz rical kitabında rast gəlibsə, mütləq mənə xəbər etsin. Budur, hətta şiənin ən etibarlı hədis kitabında uzunqulaqlardan nəql olunmuş bir hədis. Bax, budur, şiə məzhəbinin imamların adından yalan uydurduğu rəvayətlərin və bu rəvayətləri uyduran ravilərin halı. Və arif olan üçün bir işarədə kifayətdir. Doğrusunu Allah bilir. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.